Kendim Bataklar dizisinde çalışıyorum. Aktör kimi hem de. Hem yapımcıyım. 10 yıldır Bataklar. Azerbaycan en uzun ömürlü dizi. 10 çok iyi dedin. 10 yıl. Çok, 10 yıl dizi, yani çok güzel söyledin. Bir daha desene 10 yıl. 10 yıl. Çok güzel söyledin. Evet, evet. 10 yıldır devam ediyor dizi. İnşallah bu yıl son yıl olur. Bıktım abi. Bir verilişte Azerbaycan'da marakla izlendi. Eser İner'in programında konuk oldu. Aslında veriliş ondan bir hafta evvel gitmeldi. Sadece olarak orada bu Türkçe milli futbol komandası, milli komandasının oyunu oldu. O yüzden onlarda biraz reytinge önem verirler. Veriliş eğer gelirse, paralel futbol gelirse verilişin vaktini değiştirirler. Veriliş maraklı geçti. Aslında tek o verilişte konak değildim. Burada birçok magazin verilişleri vardı. Kanal D'nin, Show TV, Fox TV, birçok kanallar vardı. Ama sırf veriliş olarak o verilişte konakıydım. Yaxşı geçti, normal geçti. Böyle ne bileyim, bir bazı söhbətlerimiz oldu orayla bura, bir ortak sonra düz kadr arkası oldu. Gələcəyə yönəlik inşallah qismət. Necə hiss edirsiniz, necə düşünürsünüz? Orada Elməttin daha da irəliləyə biləcəkmi? Çünki daha çox Azərbaycanın Cem Yılmazı olaraq təqdim edilir. Əslində yox, mənim Cem Yılmaz yox. Ümumiyyətlə elə bir fikrim də yoxdur. Cem Yılmaz yox, olmaq yox, mən Elməttin olmaq istəyirəm yani. Azərbaycan Elməttini bitti. Yox, orada ümumiyyətlə heç orada təklif oldu, heç verilişin özünə təklif oldu. Orada qeyd edirəm ki, heç fikrim də yoxdur, heç istəmərəm. Açıq deyim ki, Türkiyədə bir də sıfırdan başlayım. Niyə? Elə bir məcburiyyətim yoxdur. Və min şükür öz məmləkətimdə çox xoşbəxtəm. İşlərimiz yaxşıdır, əla da olur, kafi də olur. Amma əsas odur ki, öz evimizdəyim. Verilişdə dediniz ki, bacanaqlar artıq 10 il oldu, yekunlaşdırdım. Yeni bir fikir var mı, yeni ideya, yeni proje? Bəli, 10 il, son il, qafiyədə oturur, ona görə fikirləşdim. Əslində, düşündüm ki, 11-ci il olsa nə dəyişir ki, elə 10 il bir rekorddur, həm də yuvarlaqdır, bəli. İkincisi, təbii, böyük bir layihə üzərində işləyirik. Səhzor çox böyükdür, bilməm, gözüm çatar çatmaz bir prodüsör kimi. Hələ ki işləyirik, bu aprel ayı sırf ondan məşğul oluruq, bir maliyyəsini çıxardasıq, hesablayıb. Əgər gözümüz getən bir şey olsa, Allahın izniyle sentyabrdan çox böyük bir layihə ilə gələcək. Yəni serial yoxsa veriliş? Yox, serial deyil, böyük bir şovdur, verilişdir, amma çox böyükdür. Büdcəsi çoxdur. Yəni, deyə bilərik ki, xaricdən lisensiyası alınmış bir layihə olacaq. Əslində, lisensiyanı almayacağım, çünki biz bunun bənzərini biz o vaxt eləmişik. Ya abi lisensiyanı hardan deyirəm, büdcəni tapıb düzəltəmirəm deyə lisensiyanı. Ya, indi onu görə nə eləyəcək, nə qəqin, alındırsa bir şey lisensiyası olmayacaq. Sadəcə olaraq problem odur ki, problem o deyil, yəni dünya praktikası bu normaldır. Yəni, proyektdə bir 40 nə var, iş heyəti var. Proyektin özünün rəsxodları var, bu iş heyətin hamının, hər şey alır. Və bunların hamısını böyük bir maliyyə tutur. Onu qarşılaya biləcək mi, 200 mü, satacaq mı, bax bunlar. Amma inşallah böyük ehtimalla niyyətlənmiş eləyək. İnşallah. Həm də tamaşaçılar üçün yenilik olar. Əslində, hamı qazanır, o veriliş o dediyim olsa, hamı sizlər də, bizlər də gündəm olar, filan olar, deyilmə olar, qismət. Amma çox ağırdır.